10-17 noyabr 2015-ci il tarixlərində Azərbaycan Tələbələr Birliyinin elan etdiyi tələbə həftəsi çərçivəsində növbəti tədbir Yeni Azərbaycan Partiyasının Gənclər Birliyində təşkil edilib. Tədbirə giriş sözlə açan Yeni Azərbaycan Partiyasının Gənclər Birliyinin sədri Seymur Orucov tələbələrin ölkəmizin həyatında oynadığı əhəmiyyətli rolundan danışıb. Tələbə həftəsinin məqsədindən söhbət açan Seymur Orucov qeyd edib ki, Azərbaycan Tələbələr Birliyinin hər il keçirdiyi bu layihənin gənclər üçün xüsusi önəmi vardır. Azərbaycan Tələbələr Birliyinin sədri Elvin Aslanov Yeni Azərbaycan Partiyasının tələbə olan gənc üzvlərini salamlayaraq Azərbaycan Tələbələr Birliyinin fəaliyyəti və tələbə həftəsi barədə geniş məlumat verib. Bildirilib ki, Yeni Azərbaycan Partiyası Gənclər Birliyi hakim partiyanın gənclər qolu kimi hər zaman ölkəmizin ictimai siyasi həyatında önəmli yerlərdən birini tutur. Tələbələr öz fəaliyyətini hər hansı ictimai təşkilatlarda və siyasi partiyalarda qurmaqdan asılı olmayaraq, məqsəd yalnız Azərbaycanın gələcəyi və inkişafı olmalıdır. Bu yolda çalışan hər bir şəxs və qurum əməkdaşlıq etməli və güclərini səfərbər etməlidirlər. Daha sonra mövzu ətrafında müzakirələr aparılıb. Cabir Məmmədov, Cəlil Rəcəbli, Səs TV.